Öten yiğitlerinle eğilmez başım. Mükeddes dinle torpağın taşın. Dillerde dastan olmuşsan, ölmezliğe ucalmışsan, Allah'a emanet ol şehit kardeşim. Dillerde dastan olmuşsan, ölmezliğe ucalmışsan, Allah'a emanet ol şehit kardeşim. Vətəninə qarşı, atasının anasına qarşı sadiq bir oğlu idi. Al təhsilli idi, maliyyə krediti qurtarmışdı. Yaxşı işdə işləyirdi. Mənim xəbərim olmadan könüllü gedib hərbi xidmətə yazılıb, bir 4 il xüsusi təyinatlarda qulluq elədi. Həmişə deyərdi ki, vətənin bu ağır günündə mən stolda oturub haradasa işləyə bilmərəm. أئمتك أئمة ذنبك أبرار إسماعيل فهم يا بدار النظام يا